həm rəsmi qaydada, həm də görüşlər zamanı onları vəzifəyə təyin edərkən təlimat verirdim ki, korrupsiya, rüşvətxorluqla ciddi mübarizə aparılmalıdır və əgər bu və ya digər məmur bu çirkəbə bulaşarsa, cəza çox sərt olacaq. Heç kim qanundan üstün deyil, qanun qarşısında hamı bərabərdir. Heç kimin əvvəlki xidmətləri nəzərə alınmayacaq. Bizim addımlarımız çox sərt olacaq, cəzalarımız da çox sərt olacaq. Prezident İlham Əliyev ölkədə aparılan kadr islahatlarının önəmini qeyd edərkən bildirib ki, bu addımların korrupsiya ilə mübarizədə böyük rol olacaq. Qeyd edək ki, Dövlət Təhlükəsizlik Xidməti uzun müddətdir korrupsiya və rüşvətxorluqla mübarizə çərçivəsində əməliyyatlar keçirir. 2020-ci ildən bəri Axtafa, Neftçala, Biləsuvar, İmişli rayonlarında, o cümlədən Mədəniyyət Nazirliyi, Dövlət Sərhəd Xidməti, Tibbi Ərazi Bölmələrini İdarə Etmə Birliyi və Xarici İşlər Nazirliyində dövlət əmlakını talayan rüşvətxor, korrupsiyoner məmurlar ifşa edilib. Həmçinin, fevralın 13-də Müdafiə Nazirliyində də əməliyyat keçirilib. Bir neçə yüksək rütbəli şəxslər saxlanılıb. Mədəniyyət Nazirliyində oldu, daha əvvəl Xarici İşlər Nazirliyində oldu, fərqli icra hakimiyyəti orqanlarında oldu. Ən son biz müharibə dövründə fərqli qetxana əməliyyatlarını gördük və yaxud vaksinlərlə bağlı, saxtakarlıqla bağlı, saxta dərman biznesi ilə bağlı və s. bu cür əməliyyatların şahidi oluruq. İcra hakimiyyətlərində və nazirliklərdə əməliyyatlar aparılan zaman cəmiyyətində buna çox müsbət bir dəstək olmuşdu. Başqa bir məsələ də ola bilsin ki, bu korrupsiya məsələsi sırf təkcə insanların şəxsi tamahından irəli gələn məsələ deyil. Bunun arxasında hansısa xarici qüvvələrə bağlılıq və yaxud hansısa xarici qüvvələ xidmət edən yerli qüvvələrə bağlılıq və yaxud başqa ümumi sabotaj halları da ola bilər. Düşünürəm ki, bu məsələləri detaylı araşdırıb üzə çıxaracaqdır. Rüşvətxorluq, dövlət əmlakının mənimsənilməsi kimi hallara dünyanın bir çox ölkələrində rast gəlinir və bu xoşa gəlməz vəziyyətlə mübarizə üsulları da fərqlidir. Ölkəmizdə də belə halların qarşısının alınması üçün ciddi addımlar atılır. Dövlət başçısının da dediyi kimi, bu məsələdə təkcə dövlətin nəzarəti kifayətsizdir. Korrupsiyonerlərlə mübarizədə ictimai nəzarət xüsusi önəm daşıyır.